Çoxumuz işlərimiz çox olanda işə ara verib ya yemək istəmirik, ya da ayaqüstü nələrsə yeyirik. Ayaqüstü yeməklərin zərərləri haqqında çox danışıldığından bu dəfə bu zərərlərlə bağlı yox. Ayaqüstü yeməklərin özü ilə bağlı bilgimizi bölüşmək istəyirik. Öncə ayaqüstü yemək kavramından başlayaq. Bugün bütün dünyanın fast food adı ilə müxtəlif zərərli qidalar dünyaya çıxartdığı bu kavram əslində gerçək deyil. Belə ki, ayaqüstü yeyiləcək yeməkləri ilk düşünən nə Amerikalılardır, nə də Avropalılar. Və bu anlayış ilk dəfə ortaya çıxanda bu yeməklərin insan orqanizminə heç bir zərəri olmayıb. İlk ayaqüstü yeməkləri isə düşünən ən qədim insan sivilizasiyalarından sayılan və tarixdə çoxlu sayda bəşəriyyətə faydalı tapıntıları olan Şumerlər aiddir. Tarixi mənbələr əsasən eramızdan əvvəl 2500-cü illərdə Şumerlilərə aid belə ayaqüstü yeməklər satan dükanlarda olub. Bu ayaqüstü yemək kavramı haqqında yanlış bilgilər olduğu kimi, ayaqüstü yeməklər sırasında olan yeməklər haqqında da yanlış bilgilər dolaşmaqdadır. Bunlardan biri də hamburgerdir. Haqqında dolaşan yanlış bilgi isə hamburgerin Alman mətbəxinə aid olmasıdır. Orta Asiyada yaşayan türk topluluqlarının hamısının tatarlar adlandırılması yanlış algı olduğu kimi, hamburgerin də Avropa mətbəxinə aid olması fikri yanlışdır. Çünki hamburgerin yaranma tarixinin Orta Asiyaya, Tatarlar kimi tanınan türk toplumlarına qədər gedib çıxdığı bəllidir. O çağlar tatarların atlı döyüşçüləri günlərini savaşlarda, at çapmaqda keçirdikləri üçün daha çox enerji toplayıb, gec acısınlar deyə əti çiğ halda yeyirdilər. Özləri ilə atın üzərində götürdükləri əti isə atın yüyəninin altına bağlayırdılar. At hərəkətdə olduqda atın bədəninin hərarətinə ətlər az da olsa bişir və asan çeynənilirdi. Uzun yolculuq zamanı savaşçılar əti yüyənin altından çıxarıb, ona fərqli baharatlar vuraraq çörək arasında elə ayaqüstü yeyirdilər. Tatarların elə ayaqüstü hazırlayıb, ayaqüstü də yedikləri bu yemək tatar bifşteksi kimi də tanınmaqdadır. Gerçekten Tatar halkı da hep Türkler gibi et sever. Küçükken babam kabartmayı, Rusçası buluşuk oluyor, ikiye kesip içine bazı şeyler koyup bana verirdi. O zaman McDonald'slar elimizde yoktu. Şimdi bifşteks deyilen şeyler her Müslüman aşlarında, meclislerinde masaya koyuluyordu. Buna göre bifşteksin Tatar'ın olduğu hakkında veya başka Türk halkların olduğu hakkında düşünmək doğrudur bəncə. Türklərin qədim yeməyi sayılan bu mətbəx nümunəsi ilə Avropalıların tanışlığı isə 19-cu əsrdə baş verib. Tarixi qaynaqlardakı bilgilərdə də göstərildiyi kimi, Almaniyanın Hamburg şəhərindən bir tacir ticarət məqsədi ilə yolunu Orta Asiyadan salır. Burada türklərin Tatar bifşteksi adını verdikləri yeməklə tanışır. Bununla da ticarət məqsədi ilə Orta Asiyaya gələn tacir pulunu hardan qazanmağın yolunu taparaq öz ölkəsinə qayıdır, doğma şəhəri Hamburgda Tatar bifşteksini hamburger kimi təqdim edib satmağa başlayır. Bugün ölkəmizə qədər gəlib çıxan hamburger, yəni Tatar bifşteksinin dünyaya səyahəti isə Almaniyadan sonra eyni vaxtda İngiltərəyə və Amerikaya başladı. Onun İngiltərəyə gedib çıxma səbəbi İngiltərəli fizik, həm də qida texnologiyalarını yaxşı bilən Dr. Salisburgun bu yeməyi özü ilə Almaniyadan İngiltərəyə aparması olur. Amerikanın Tatar bifşteksi ilə tanışlığı isə Almaniyadan köç edənlər sayəsində olur. Bu yemək yarandıqda isə atlı Tatar döyüşçüləri onu bugün bütün dünyanın hazırladığı donuz ətindən deyil, ovladıqları ceyran cüyür ətindən hazırlayıblar. Bu yemək haqqında səyyah və tarixçilərin yazdıqları tarixi qaynaqlar olsa da, bugün hələ də Amerikalılar bu yeməyin onlara aid olduğunu iddia edirlər. Güya bu yemək ilk dəfə 1895-ci ildə New Haven-dakı Lowe's Lunch restoranında hazırlanıb. Türkün sahib olduğu torpaqlara göz dikən, onun kültürünü, gələnəklərini özünküləşdirən qərb dövlətləri nə edirlərsə etsinlər, bir türk ona aid olanı geri almağı yaxşı bilir. Xanım Xatun, Akif Şıxkərimli, Qafqaz TV.